Dostlar və incəsənət demişkən bir incəsənət növü var, Ebru sənəti adlanır və bu ödlə, bəli, ödlə müxtəlif əsərlərin ərsəyə gəlməsidir. Söhbət nədən gedir? İndi kimsə deyəcək, nə danışırsınız? Bəli, söhbət Ebru sənətindən gedir. Bu nə sənətdir? Ümumiyyətlə, nədən ibarətdir? Kimlər bununla məşğul olur? Orxan Bədəlov indi tam təfərrüatı ilə xəbər verəcək. Bir damla rəng və su, nəticədə isə alınan möhtəşəm rəsm əsəri. Bu sənətə rənglərin su üzərində rəqs etməsi adında vermək olar. Çünki su üzərinə düşən rəngi özün idarə etməklə istədiyin şəkli, əsəri yarada bilərsən. Çox qədim bir tarixi olan Ebru uzun yol keçərək bu günümüzə kimi gəlib çata bilib. Rəsm əsərlərinə baxarkən ilk baxışdan bu prosesin çətin olduğunu zənn edirsən. Amma əslində bu heç də biz fikirləşdiyimiz kimi deyil. İlk olaraq adi suya əsası xüsusi maddələrdən olan bamiyə suyu, dəniz yosunu, heyva tumu və digər bitkilərin tozu əlavə edilir və bir neçə gün saxlanılır. Sonra suda əriməyən metal oksidlərdən ibarət olan və müxtəlif heyvanların ödü ilə qarışıq boyalar hazırlanır. Öd boyaların suyun üstündə açılmasına, bir-birinə qarışmamasına imkan verir və eyni zamanda bir növ yapışqan kimi boyaları kağız obdurur. Su üzərində istənilən formanı almaq üçün gül budağından və ağ quyruğundan hazırlanmış fırçalar və xüsusi bizlərdən istifadə edilir. Sonda isə hazırlanmış rəsmin üzərinə xüsusi ölçüləri olan kağız vərəq qoyulur və tam hopması üçün bir neçə saniyə saxlanılır. Daha sonra ehmalcı kənarlarından tutularaq dartılır. Nəticədə də bu cür sənət əsəri ərsəyə gəlir. Ebru sənəti ilə əldə edilən əsərlər uzun ömürlü olur. Amma əsəri ərsəyə gətirərkən bu prosesi uzatmaq olmaz. Çünki vaxt uzandıqca şəkil suyun üzərində dağılmağa başlayır. O yüzdən zamanı nəzərə almaq lazımdır. Bundan başqa çətin və əmək istəyən Ebru geri dönüşü və təkrarı olmayan bir sənət sayılır. Eyni Ebru ikinci dəfə olmur. Dolayısıyla hər hazırlanan Ebru'dan bir dənə hazırlanır. Orijinalliyi budur. Bir də var ki, hazırlayan insanın psixologiyasını önə çıxardır. Deyək ki, o insan əgər o gün stresliysə, sıxıntılıysa, Ebru'su da o çeşid olur. Ebru sənətinin harda və nə vaxt meydana gəldiyi hələ dəqiq olaraq bilinmir. Tarixi məlumatlara görə bu sözün kökü fars dilindəki ebri, yəni bulda bənzər və ya abru, su üzü mənasını verir. İlk zamanlar Ebru sənətinin bir qolu mövcud idisə, hazırda bu özündə bir neçə istiqamətləri birləşdirərək rəssamlar arasında yayılmaqdadır.